çempiyonu başlayıb, amma hələ ki mən də klub tapmamışam. Belə danışıqlar var, Bakıda da var, Türkiyədə də var. Amma belə 100% bir şey yoxdur. Çünki mən indi, çünki kariyerimin sonlarına yaxınlaşıram, mən indiki təklifləri başqa cür dəyərləndirirəm. Ona görə də biraz, necə deyərlər, hər təklifə qaçmıram. Gözləyirik, görək inşallah yəqin bu ayda nəsə bir xəbər olsa, kariyerimi davam etdirmək fikrim var. Olmasa da artıq oturub fikirləşməliyəm gələcək planlarımı. Dilək cavanlaşdıraq. Yaxşı, bu cavan cavanlaşdırdıq. Bu cavan kimdən götürməlidir ki? Kimin yanında bu pişib öyrənməlidir? 28-29 yaşında artıq yaşlısan deyirlər. 30 yaşında deyirlər ki, sən qurtarmalısan. Mən yadıma düşürdüm, mən 29-30 yaşında orada deyirlər ki, hə, gələn qurtarır, gələn qurtarır, gələn qurtarır. 28-29 yaşında bunu deyərlər. Cəmat 35-40 yaşına kimi oynayır. Nə qədər yaş getdiyicə, o qədər təcrübə qazanırsan, o qədər də rahat olur meydançıda. Cavanlar da nəsə səndən götürür. Necə biz cavan vaxtı Mahmuddan, Qurbandan, Zaurdan, kimlər var, Samir Əliyevdən var idi. Biz onlardan götürürdük də, görürdük. Bu, indi cavanlar kimdən götürsün? Gelirlər, qıraqdan gətirirlər. Zəif-zəif ligənirlər. Bu, Azərbaycanlı futbolçu ondan nə götürsün? Ona görə də artım olmur, ona görə də futbolçu gəlmir. Ona görə də qırada o qədər futbolçular qalır. Futbolsuz, yerli futbolçular. Yəni, hamı deyir ki, hə, 30 yaşından sonra yaşlıdır. Ən çox da bizim cavan məşqçilərimiz, indiki Pakalyanədəki cavan məşqçilərimiz. Hamısı deyir ki, cavan, mən cavandan cavandan. Tək cavanla işin olmur, qardaş. Azərbaycanda da 1-2 klubdur, çünki opsi klubların hamısında demək olar ki, oynamışam. Ona görə də indi gözləyirəm də, yəqin bu ay içində bilinər. Mən çox da gözləmək istəmirəm, hani bir il oynamayayım, təzədən gözləyim, belə yox. Belə bir şey heç vaxt gözləmərəm, istəmərəm. Olar, olar, olmaz, artıb hansı sahədə gedəcəyimi fikirləşməliyəm. Yəqin ki, məşqi fikirləşməyəm, məşqiliyi. Yəni, böyük danışmıyorum, bəlkə də təklif gələr ki, məşqi oxuyaram, eləyərəm. Hal-hazırda onu fikirləşmirəm, amma daha çox futboldan qırağda necə deyərlər, menecer, klubdan rəhbər, necə deyərlər, idarəçi kimi bir şeydə, böyle, belə bir yerdə görürəm özümə. Çünki mən daha çox futbolçularla istəyirəm, ünsiyyət qurum, gedib futbolçulara baxmaq, eləmək, çünki o hissiyyət məndə var, mən biraz az da olsa biraz futbolçuların başım çıxır. Yəni bu sayədə bəlkə ilərlədim, menecer kimi. Yəqin ki, bu ərəfələrdə bu hamısına qərar verərəm. İndi hə, mən 35 yaşındayım, sağ futbol qutararam, problem deyir o. İnşallah ki, başqa həyatda sürdürə bilərəm. Amma çox futbolçu var, qırağda qalır. Bu mənə çox təsir eləyir, sözün düzü. Amil Yunanov olsun, Əfran olsun, Vagif 2 ildə futbol oynamır. Kamran indi başa düşdük, zədələndi, ona görə biraz pauza yarandı onda. Neçə nəfər futbolu qutarıb, heç nədən, hansısa məşqçinin prinsipindən, hansısa prezidentin prinsipindən. Belə şeylər istər-istəməz futbolumuza zərbə olur da. Əsas öz yerli futbolçularımıza dəyər verməliyik ki, son inkişafdan danışaq.